Bugün AFF U13 Ligasında 8'de bir final mərhələsinin cavab oyunu keçirilir. Komandamız gəlir tribunalarda da kifayət qədər aktivliyi var, maraqla qarşılayır əksəriyyəti valideynlərdən ibarət olan azarkeşlər. Saatına baxır, fit səslənir, qarşılaşma başladı, Neftçiyə uğurlar arzulayırıq. Altı yerini yetirəcək. Ötürmə qapı qarşısına Səid Bayramov. Qafar əla attı topu önünə irəliyir, ötürməsi cərmə meydançasına zərbə indirilir. Və burada qapıcı Hüseyin Zeynalov əla reaksiya göstərdi. Zərbəni dəf edə bildi. Elcandan ötürmə qapı qarşısına başla zərbə dəqiq alınmadı. Topu oyuna daxil etdi. Həziyevdən irəli ötürmə. Səid Məhərrəmzadə səhvə yol verir. İndi Qafar Babayev irəliyir. Qafar Babayev sol ayaqla yoxlayır qapını. Qafar Babayev mübarizə aparır rəqiblə. Özünü çatdırdı futbolçumuz. Zərbə indirilir. Zərbəni indirən Murad Hacıyev idi. İşte komandamız ancaq bu dəfə də rəqib qapıcı yaxşı oynadı. Burada yaxşı keçir rəqibini Murad Hacıyev. Murad özü irəliyir. Ötürməsini edir mərkəzə. Ayxan zərbə indirilir qapıya. Hüseyin Zeynalov. Elcan yerlə ötürmə edir. Davir ötürmə qapı qarşısına. Nəli Məmmədli zərbə indirir. Zərbə mövqeyi var Sabah futbolçularının və hesab açılır. Qarşıqlıq cərmə meydançamızla və top Abbas Məmmədlinin önünə düşür. O da bu cərmə zərbəsi yerinə yetirir komandamız. Murad Hacıyev topun yanındadır. Murad ötürmə cərmə meydançasına. Başla zərbə. Səid Bayramov təkrar zərbə, bu dəfə isə dəqiq alınmadı. Səid Bayramov, Emil Səfərli ötürməsi cərmə meydançasına, müdafiəçilər uzaqlaşdırır. Əli Məmmədli sonda topu uzaqlaşdıra bildi, indi əks hücuma çıxır Sabah. Abbas Məmmədli ilə Abbas irəliyir, Hüseyn Əliyev var qarşısında, Məmmədli zərbə indirir. Top qapının üstündən keçdi. Komandamız üçün. Əvəz etmə Neftçinin heyətində ilkində ötürmə qarşısını kəsə bildi Ayxan. Ülvi zərbə indir uzaqdan top qapının üstündən keçir. Sabah komandası topun yanında Ecan Sadıqzadədir. Ondan ötürmə qapı qarşısına başla zərbə Səid Bayramov. Səid Məhərrəmzadənin başla zərbəsini Səid Bayramov. Demək olar 9 alt yerinə yetirildi. İndi Abbas zərbə indirir Səid Bayramov daha bir seyv edir daha bir Zərbəsi dəqiq alınmadı. Hələ ki top ondadır. Sağ cəhdan ötürməkdir cərmə meydançasına. Başla zərbə Ayxan. Sabah müdafiəçiləri komandamızın hücumçusuna. Əli ötürmə qapı qarşısına. Başla zərbə Səid Bayramov səhv etmirəmsə yenə topa toxundu. Xır Ayxan Əliyev top meydandan çıxarmışdı. Emil Quliyev çevirməyə çalışır. Emil Quliyev ayağı qoyur topa. Əli Məmmədli uzaqdan qapını yoxluyur. Səid. Oturma indi qapı qarşısına. Təhlükə var və Səid Bayramov. Səid Bayramov nələr edir? Bu dəfə isə qapı tiri. Ardıcıl çox baxımlı hərəkətlər izlədi. Əvvəlcə Səid Bayramovun seyvi. Ardınca Ülvi Əlizadənin zərbəsi. Sonda isə top qapı tirinə dəyir. Hər şey yaxşı qutardı komandamız üçün. Emil uzaqdan qapını yoxluyur və qapıcı Hüseyin Zeynalov baxımlı alınmışdı ancaq qapıcı bu zərbənin qarşısını kəsə bildi. Və ümumi hesab 1-1 olduğundan əlavə vaxt oynanılır. Əlavə vaxtın birinci hissəsi başladı. Ötürməsi Qafarə əla çevrilir, Babayev irəliyir, zərbə indirir top qapının üstündən keçir. Top oyuna daxil edilir ötürmə qapı qarşısına, başla zərbə dəqiq alınmadı. Onun ötürməsi cərmə meydançasına başla. Harun Əliyev uzaqlaşdırdı. Ülvinin zərbəsi top qapının üstündən keçir. Babayev sağ cinahdan cərmə meydançasına daxil olur. Ötürməsi qapı qarşısına. Ayxan! Ayxan daha bir zərbə. Tunca İsmayıllı və gol! Tunca İsmayıllı! Bütün ehtiyat oyunçular hamı meydana daxil olur. Hamı Tuncayı
Təbrik edir İsmaillı. Bəlkə də komandamızı 4-də 1 finala daşıyacaq qolun müəllifi oldu. 7 nömrəmiz əlavə edilmiş vaxtın ikinci hissəsində oyuna daxil oldu Tuncay İsmaillı. Və hesabı bərabərləşdirir. Ümumi hesab 2-1. Neftçinin xeyir nədir? Tuncay İsmaillı. Ötürmə yox, bir başa zərbə indirdi Tuncay. Əla qoşdu boyuna İsmaillı. Hüseyin Əliyev topu uzaqlaşdırır. Komandamızın növbət təhlükəli hücumu qafardan mərkəzə ötürmə Emil. Səfərli solda Tuncay boşdur. Emilin zərbəsi. Hüseyin təkrar zərbə qafar. Qapçını. Hücumumuz kornerlə davam edəcək. Qafar, Ayxan, solda Tuncay boşdur. Ayxan özü zərbə indirir ancaq. Topu uzaqlaşdırır futbolçularımız. İndi Qafar Babayev irəliyir, rəqbə mane olur. Qafar Babayevin zərbəsi dəqiq alınmadı. Məhmədovdan irəli ötürmə. Başla toxunuş. Seyid Bayramov. Əl oynayır Seyid. Hakim vaxtı nəzərə alacağını bildirir. Komandamızın qapıçısı burada çıxışda inamlı oynadı. Sona dək mübarizə apardı. Burada zədələnmək bahasına belə. Hüseyin Zeynalov da gəlib, cərmə meydançamızdadır. Son şanslardır sabah üçün ötürmə qapı qarşısına. Və qarşılaşmanın final fiti səslənir. Neftçi 4-də 1 finaldadır. Sabahla 2 oyunun nəticəsinə əsasən üstün olan tərəf komandamız olur. Neftçi evdə 1-0 hesabıyla Süphan Əlizadənin qolu ilə qələbə qazanmışdı. Cavab oyununda səfərdə hesabda geri düşdü. Əlavə vaxt oynanıldı. Əlavə vaxtın ikinci hissəsində Tuncay İsmaillı oyuna daxil oldu və komandamızı 4-də 1 final mərhələsində daşıyan qolun müəllifi olur Tuncay İsmaillı. Beləliklə, hörmətli izləyicilər, Neftçi 4-də 1 final mərhələsində vəsiqə qazanır. Təbriklər, Neftçilər.